ağırlıqda şeyi yükürlər ora. Mən onun karkasının vaxtı ilə. O laf yuxarıdakini deyirsiniz də? Hə, laf yuxarıdakı, bax bu aprel, iyul ayları ərzində olmadı. İndi medir çox quraşdırır. Oranı niyə qaldırmadı? Hı-hı. Orada qonşunun pəncərəsi var. Hı-hı. O mümkün olmadı. Amma buranı, özdə bax, vitrin şüşə, o tərəfdən indi çəkərsən, vitrin şüşə, o boyda ağırlıqda şeyləri ora düzmək, altını yoxlamamaq, bərkitməmək, birbaşa altı da qoydu. Altı dənə də qoyusu var. Mən onun karkas şəkli. Bax görürsən, bax belə idi, bax belə. Bəhanə nə gətirirlər ki, burada qusoq divar var, o qusoq divar burada da var idi, o başda da var idi. Qabağın belə edirdilər ki, küləyin qabağını alsınlar, yatırdılar damda. Ki küləyi saxlasın. Bunlar bəhanə gətirdilər ki, o var, demək burada üçüncü mərtəbə olub. Hansı üçüncü mərtəbə? Bax görürsən, bax beton zatları sonra dedir. Görürsən? Bax, bura kimi idi. Divarımız divara, mənim evim. O divarı da bunların bu divarına bitişir. O da birinci qəsrə gəlir ki, birinci qəsrdə oturub, metrə yarım oturub. Bəs gələndə kimdənsə icazə alıblar? Yox, yox. Siz soruşanda niyə belə bir eşkəsiniz? Yox, yox. Toka Rəkin naçəlniki bizə qayıtdı ki, mən şifayi icazə vermişəm. Bura qoruq deyə, nə şifayi icazə? Bir də ki, nəyə əsasən? Bu qorunan abidədir. 1905-ci ilin tikilisidir. Buddur, bud hörgüsüdür. Əhəng daşıdır. Bura ümumiyyətlə metal işlətmək olmaz. Üstəlik də ki, bu kitabda 2430 saylı, inventar nömrəsi 2430 saylı qorunan abidədir. Budu qorumaq. Və eşidirsən, indi çəkdiyin o təzə tikili. Bax, onun deməli, vibrasiyalı çəkici, elektrik çəkici. Bura gəlir səsi. Həmən burada da o istifadə olunmuşdu neçə ay. Bud daşına ümumiyyətlə vibrasiya olmaz. O artıq gedir, toz şəklində düşür. Uçmaq təhlükəsi labüddür bu. Belə bir şey. Sonra baxarsan, burada qonşuların videosunu da göstərəcəm. O divar divar deyil əslində. Onu ki yükləyiblər. O divar deyil. O nazik, elə belə prosto yuxarıda oturmaq üçün necə ki, bax, yenə bu heşəməsi qalındır. Nazik bir divarla küləyin qabağını tutmaq üçün, özləri üçün yer elə bilər. Başlanğıcı da gətiriblər. Özlə nə qədər bundan gətiriblər? Çox ağır, 22-liklərdir bunlar. Butarını, deməli. Bu artıq iş gedə-gedə hər dəfə uca üstünü bağlayıblar. Görürsən, buranı da artırıblar. Buranı da görəndən ki, mən çəkmişəm, götürdülər, tez malaladılar. Amma içərisi heç nə olmuyor. Belə bu vitrin şüşədir. Sonra bura bax, bu nə biabırçılıqdır. Vitrin şüşəni nə ilə bunlar bərkidirlər. Dəmiri elə belə qoyub. Heç nə bura keçib, nə ora keçib. Heç nə, elə belə bir az da ağırlıq veriblər. Adam da vitrinin üstünə dəmir götürər, qoyar. Bu nə deməkdir? Bu birinci qatlardır. Əvvəl-əvvəl elədikləri. Bunu mən göstərdim, praraba dedim, bu nə bir yavruşuluq deyiləmişsən? Heç bunu bərkitməlisin, nə burada bir anker boltlarından istifadə olunub, nə qoruyucu kəmər var, heç nə yoxdur. Yəni, nə istəyirik onda eləyirik. Bax, bu belə bir şeydir, prokurorluq. Prokurorluq göndərdi bunu, deməli, Sabayıl İcra Hakimiyyətinə. Sabayıl İcra Hakimiyyəti isə bizə Məsləhət Gölür Qoruq İdarəsinə biz. Qoruq, deməli, hara yazırıq, yazaq, hamısı döndərir qoruq idarəsinə. Əgər bir adama bu qədər səlahiyyət verilirsə, bu deməkdir ki, o öz başınalıq eləyəcək. Çünki heç kimdən çəkinmir, heç kimdən də qorxmur. Üstəlik, bizim üstümüzə necə başa düşür, o cürə aktiv hücum çəkir. Hətta o yerəcəyin ki, biz onun qəbuluna gedəndə əlimizdən çantamızı, telefonlarımızı, hər şeyimizi alırlar. İçəri girən kimi də öz məsələmiz qalır o yanda. Mənə məsəl üçün dedilər ki, sizdə artıq orada yaşayış sahəsi var. Dedim, mən bəstəkarlar tifaqının üzvü, oğlum rəssam, rəssamlar tifaqının üzvü. Bizim hər birimizə o əlavə sahə düşür, özdə sərəncamla verilib. Siz başqa söz tapmadınız, danışmaq. Siz danışan icazəsiz tikintini necə siz eləyirsiniz?
Onu deyin. Ha, biz şifayı icazə vermişsiniz. Nə haqqından sən qorunan abidəyə şifayı icazə verirsən? Kimsən sən? Mən onda dedim, prezidentin qərarı var axı. Qorunan abidə qorunmalıdır. Hər kim ki orada ona xələl gətiriləcək məsələlərlə bağlı nələrsə dəyişdirir, nə isə öz başınalıq eləyir, o cinayət məsuliyyətinə cəlb olunmalıdır. Deməli, siz özünüzü ağa hesab edirsiniz, prezidentdən də üstün hesab edirsiniz. Bu kimin yanına getmişdi siz? Qoruq idarəsində da adam qalmadı. Elçin orada var, Yusubov. Ən çox köbüt özünə aparan odur. Nə qədər burada obyektləri var, nə qədər onun qısa müddətdə baxalı maşınlar alır, obyektlərə sahibdir, 4 dənə elə mənzili var, elə bizim bildiyimiz burada. Digərləri də ondan geri qalanlar deyirlər. Ancaq özlərini düşünürlər. Ancaq nə bu insanların taleyi, nə bu tarixi abidələrin taleyi, nə tariximiz, heç nə onları maraqlandırmır. Təsəvvür edin ki, Vidadi müəllim var orada. Deyirəm, ona ki, evin altı quyulardır. Bunu biz hamımız qonşular bilirik, hamımız da yazmışıq, qol da çəkmişik. Deyir, mən orada quyu görmədim. Təbii görməzsən, çünki onun yiyəsi quyuları betonluyub. Quyunu betonlamaq nə deməkdir? Ekologiya naziri quyunu betonluyur. Bəs bu su hara getdi? Bu su, bax, bu binanın içindədir bu saat. Bu binanın sakinləri artıq burada yaşamırlar. Çünki orada yaşamaq mümkündür. Orada o qədər üfunətli iyi var. Orada qalmaq qeyri-mümkündür. Biz özümüz də, bax, burada çox səksəkəli bir vəziyyətdə yaşayırıq. O çatları da göstərə bilərəm. Mənim o biri